Hakim saatına baxır və start fitini səsləndirdi. Qonaq tim oyuna başlayan tərəf oldu. Rəliyə bir uzun ötürmə. Toxunuş. Sol cinahlı oyunu aldı. İçeriye ötürmə tikləri topladı. Tiklərinin ötürməsi. Topovada qayçı var zərbə. Ay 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 ay. Abbaszadənin gözəl bir vuruşu oldu. Təkrardan da bəli baxırıq. Abbaszadə vuruşu və uzun ötürmə cərmə meydançasına. Almiyonun timinin oyuncusu yerdə qalır. Top bizdədir. Hakim oyunda davam elətdirir. Məsud Şücayev topladı. Məsud Şücayev top hələ özündə saxlayır. İrəliyə baxdı, ötürməsini verdi. Gözəl ötürmə. Ay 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 Məhəmməd. Ehsan Acavi Məsud Şücayev topun arxasındadır. Məsud Şücayevdən ötürmə verildi. Başla zərbə. Ay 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 ay. Abbaszadənin yenə də şanssızlığı. Başla zərbəni. Gözəl istiqamət verdi qapıya, lakin Güncan zərbə yerinə yetirilir. İçəriyə bir ötürmə. Həbif var Abbası. Topa müdaxiləsini edir. Cərmə meydançasından topu uzaqlaşdırılmağa çalışır. Hələ ki top Almanın tümündədir. İçəriyə bir ötürmə. Həbif var Abbası. Ay ay ay. Yerdə qalır hakim. 11 metrli cərmə zərbəsini göstərir. Penalti vuruşu olacaq. Təkrardan baxırıq. Ötürmə verildi. Həbif var Abbası. Topa çıxış etmək istədi lakin azacıq toxunuş oldu. Bu da bəhs etdi ki, hakim penalti nöqtəsini göstərsin. Bəli, 11 metrli cərmə zərbəsi yerinə yetiriləcək. Zərbə və Abbasi. Həbif Fər Abbasi. Əfsuslar, istiqaməti tapsa da, istiqaməti tapsa da top qapımızdadır və Alüminium timi 1-0 önə keçməyi bacarır. Təkrardan da baxırıq. Vuruş. Əkbər İmani topu qəbul edir. Qapıya baxdı. Zərbəsini vurdu. Uzaqdan. Gözəl bir düşüncə. Uzun bir ötürmə verildi. Top havadadır. Traktor oyuncumuzun önünə düşür. Xanzadə yerdə qalır. Almanın tümü hücumu davam elətdirir. Ötürmə verildi. Və burada topladı yerdə qalır. Oyuncumuzun müdaxiləsi və top meydançanı tərk edir. Çobut Xanzadə topladı, ötürməsini verir içəriyə. Qapçının müdaxiləsi. İkinci bir vuruş yerinə yetirilir qapçıya dəyər və müdafiəçilər. Topu uzaqlaşdırmaq. Əkbər İmani irəliyə baxır, uzun ötürməsini verdi. Qapçı ilə təkbətək zərbə alınmır. Abbaszadənin vuruşu. Vuruş etmək istədi, yoxsa saxlamaq istədi. İçəriyə baxır, ucun ötürməsini verdi, topa müdaxilə olundu, zərbə, qapçıdan qadır, təkrar vuruş. Ay, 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 bu qədər də şanssızlıq olarmı? Güncən zərbə yerinə yetiriləcək, Ehsan Əcafi içəriyə baxır, ötürməsini verdi, Abbaszadənin vuruşu istənilən kimi yenidən alınmadır və hakim final fitini artıq səsləndirir. Traktorumuz öz meydanında.